3 ildən artıqdır ki, davam edən koronavirus pandemiyası səhiyyə sistemi üçün ciddi sınaq olub. Bu yaxınlarda isə müəyyən edilən yeni ştammla dünyada yoluxmaların sayı durmadan artır. Bununla bağlı həkimlər vətəndaşları diqqətli olmağa çağırır. Ümumdünya Səhiyyə Təşkilatı son bir ayda dünyada COVID-19 hadisələrinin 63% artdığını bildirib. Əvvəlki aylarla müqayisədə xəstəxanaya yerləşdirilən xəstələrin sayı daha da artıb. Ümumdünya Səhiyyə Təşkilatı nümayəndələri bu tendensiyanın davam edəcəyini və gərginliyin payızda kulminasiya nöqtəsinə çatacağını proqnozlaşdırır. Digər ştamlarla, yəni müqayisə olunduqda, ötürülmə yollarında, müalicəyə tabi olmasında, yəni müalicəyə cavabında, həmçinin kliniki simptomlarına baxdıqda digər ştamlarla bir fərqi yoxdur. Lakin mutasiya etmə qabiliyyəti yüksək olduğuna görə yoluxduruculuq qabiliyyətinin digər ştamlarla müqayisədə daha yüksək olduğu haqqında məlumatlar verilir. Yoluxuculuq indeksinin sələflərindən yüksək olması ilə fərqlənən YG5 artıq 51 ölkədə yayılıb. Lakin Turan İbrahimovanın sözlərinə görə ölkəmizdə yeni ştamın aşkarlanması ilə bağlı hələ ki heç bir fakt qeydə alınmayıb. Əsasən də səyahət edən şəxslər, yəni müxtəlif ölkə vətəndaşları ilə qapalı şəraitdə və yaxud da təyyarədə daha çox bir arada olurlar. Bu kimi hallar COVID-19-a yoluxma riskini artıra bilər. Bunların qarşısını almaq üçün mütləq hər zaman vurguladığımız kimi şəxsi gigiyena qaydalarına riayət olunmalıdır. Əgər özünüzdə simptomlar müşahidə edirsinizsə, mütləq özünüzü izolyasiya etməlisiniz. Cərrahi maskadan istifadə olunmalıdır. Qeyd edək ki, yeni ştamın simptomları əsasən öskürək, burun axması, boğaz ağrısı, qızdırma, şiddətli yorğunluqdur. İmmun sistemi zəif olanlar, ağciyər xəstəliyi, qaraciyər sirozu, ürək xəstəliklərindən əziyyət çəkənlərsə mütləq peyvənd olunmalıdır. Fidan Səfər, Rafail Ağayev, Space Xəbər.